Tovuz rayonunda yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Aşağı Quşçu kəndində qeydə alınıb. Vaz-2107 markalı avtomobil 2 Vaz-2106 markalı avtomobili vuraraq hadisə yerindən qaçıb. Hadisə zamanı avtomobilin birində olan sərnişin Aşağı Quşçu kənd sakini 1974-cü il təvəllüdlü Afət Musayeva yüngül xəsarət alaraq Tovuz rayon mərkəzi xəstəxanasına gətirilib. Ona yardım göstərildikdən sonra evə buraxılıb, yol polisi hadisəni törədən sürücünün axtarışına başlayıb.